əslində çox zaman oldu artıq mətbuatla belə deyək də. Çoxdan da mətbuatda yoxam. Yeniliklər özlərimdə həmişə olduğu kimi çalışıram. Sənətimlə məşğulam. Yeni belə deyək çalışıram həm yeni mahnılar, yeni zapislər xalq həm üslubunda, xalq yaradıcılığı üslubunda. Həm də belə deyək də əslində musiqi, instrumental musiqi ilə bağlı bir maşap versiyasında repertuarlar hazırlayıram. Yəni maşap dedikdə nəyi nəzərdə tuturam? Avropa musiqiləri ilə, dünya musiqiləri ilə, Azərbaycan bəstəkar musiqilərinin sintezi. Və artıq qarşımıza ciddi bir şəkildə bir yol qoymuşuq ki, biz bu işlərlə daha çox repertuarı zənginləşdirək və bunları lentə aldıqca da ekranlaşdıraq. Maşaplardan danışdı. Son zamanlarda Azərbaycan belə deyək, həm estradasında, ümumilikdə, şov biznesində maşapların sayı kifayət qədərdir. Ümumiyyətlə, bəyəndiyiniz olubmu və ümumiyyətlə, maşaplara münasibətinizi öyrənmək istəyərdik? Münasibətim çox yaxşıdır. Çox yaxşıdır. Niyə də pis olsun? Və belə deyək də, yaxşı qarşılanan, tamaşaçılar tərəfindən tələb olunan hər zaman musiqi mənə elə gəlir ki, yaxşı qarşılanır ki, tələb də olunur. Amma biraz maşapları nəzər saldıqda görə bilərik ki, biraz meyxana üslubunda, estrada üslubunda, biraz türk mahnılar var. Yəni, siz addım-addız başqa bir musiqi janrında, yəni instrumental musiqiyə. Yəni, düşünmədiniz ki, bu sizə yəni, uğur gətirməyəcək bir növ. Yəni, sadəcə olaraq adınızı təsdiq etmək üçün bir addım idi və etdiniz. Amma tamaşaçıların, məsələn, hal-hazırdakı tələbata nəzər saldıqda yenədə estrada musiqiləri, pop janrı, yəni kifayət qədər digər üsluplara artıq maraq kifayət qədərdir. Yox, mən düşünmürəm. Əslində, çox maraqla da qarşılanır. İndi baxırıq, o yenə də ifaçının müraciət etdiyi musiqilərin yığılması. Bilirsiniz, bu çox vacib şərtdir. Bəli, olur, bir də görürsünüz, özü estrada ifaçıdır, amma meyxana tipajlı ritmlərin üzərində qurur. Bu da yenə qəbul eləyənlər də var, yəni tamaşaçılar sırasında qəbul etməyənlər də var. O zövqə bağlıdır, o sizin dediyiniz zövqə bağlıdır. Hansı musiqinə, hansı musiqinin arxasıca yığılma tərzi var. Mənə elə gəlir, mən indi biraz özümdən belə müştəbih kimi səslənməsin, amma bu instrumental versiyada çox maraqlı alındı və mən hesab edirəm ki, dinləyicilərin məhz bu şeyə, bu janra tələbatları çoxdur. Yəni, qulaqları artıq başqa. Bilirsiniz necə, tar aləti belədir ki, çox, bilirsiniz, zəngin alətdir, çox bizim kökümüzə bağlı bir alətdir və çox hörmətli, samballı bir alətdir və bunu hər zaman tarın yeri bir başqa məkanda, bir başqa dinləyicidir, bir kamil insanlara məxsus, belə deyək də, onun özünün öz publikası var. Ona görə də düşünürəm ki, artıq biraz oradan çıxmaq yox, təbii ki, çıxmaq yox, o səviyyəni qoruyub saxlamaq çərçivəsində biraz yeniliklər etmək mütləq lazımdır. Yenilik hər zaman həm uğur gətirir, həm də ki, təəccüb doğurur. Yeniliklərdən danışmışkən, kifayət qədər rezonans doğuran layihələrinizdən biri də Tarkanla əlaqəli idi, Sərdar Ortaclan. Amma o layihənin davamı nədənsə gəlmədi. O layihənin davamı əslində gəldi niyə? Kibariya ilə gəldi, Rafet El Romanı ilə gəldi. Rafet ilə daha çox bizim belə deyək də, sənət bağlarımız daha çox oldu. Biz görüşmək imkanlarımız daha çox oldu. O da hamısı burada onun Azərbaycana gəlişində. Ola bilər, həm biraz dediyiniz kimi səngimə var. Bu da bunların hamısının təşkilatçısı o zamanlar Allah rəhmət eləsin Nahid Emiloğlu idi. Və biz onunla çox yaxın bir dost idik və o hər zaman, belə deyək də, bu işlərdə təşəbbüs göstərən bir insan idi və konsertlərin də təşkilatçısı o idi. Yəni, bu müğənnilərin gəlişində, Azərbaycanda konsertin verməsində əslində onlar deyil, təkcə onlar deyil, bilirsiniz ki, o zamanlar Azərbaycanda bir çox dünya ulduzları, hətta deyərdim ki, yəni konsertlər veriblər və onun hamısının təşkilatçısı tərəfindən olan Nahid Emiloğlu təşkil edirdi bunları. İndi o artıq bir illə yaxında aramızda yoxdur, Allah rəhmət eləsin. Mən bəlkə də o
o tərəfə bağlayardım bu məsələləri. Çünki bizsiz, yəni əlaqələr hamısı onunla birlikdə idi. Yaş da 10 il artıq bundan öncə mənim var idi, hardasa 22-21 yaşım, balaca bir qızlar idi. Çox belə maraqla qəbul elədilər, maraqla qarşıladılar və biz də çox gözəl milli geyimlərdə və onun Oynama Şıqıdım mahnısını tar kamançada səsləndirib. Mən deyərdim ki, heç mən özüm də inanmazdımdı ki, tar kamançada elə bir mahnılar belə gözəl səslənə bilər. Belə çox isti münasibətlə, heç bir kaprizi, inanın ki, o qədər... Yox, yox, təbii ki, danılmazdı o. Amma kapriz, mən deyərdim, hətta o lentlərdə də var. Məşq prosesində, indi bilirik də, dünya ulduzu filan, bu boydan astar və yaxud bir başqa müğənnilərdə, yəni adicə, yəni 3 ildir, 2 ildir fəaliyyət göstərən müğənnilərə də biz nəzər salanda baxırsan, görsən, biraz özlərindən razılıq belə gəlişində, oturuşunda, duruşunda, sözlərində. O lentlərdə də var, yəni mənim deməyim bəlkə də indiki dəqiqədə artıq olar. Hətta o məşq prosesimizdə biz təbii ki, stulda yəni, oturub məşqlərimizi, yəni keçidləri biz məşq eləyəndə, o oturdu dizlərini, belə deyək də, qoydu yerə və mikrofonu aldı. Belə, çox belə sadə, səmimi bir məşq prosesimizi biz həyata keçirdik. Çox da istiqanlı, çox da mehriban. Məhz mənim xalq tərəfindən, yəni sənət adamları zaten belə tanıyırdılar, yəni azdan çoxdan o zamanlar tanıyırdılar. Amma sənət adamları ilə təkcə kifayətlənmirik, biz əslində xalqın tanınmasını daha çox istəyirdik. O vaxtlar təbii ki, çox gənc idi, belə deyək, uşaq sayılırdıq və sənətə eşqimiz daha böyük idi və fikirləşirdik ki, yox, hamı tanısın bizi, belə bir istək var idi, arzu var idi içəri qəlbimizdə. Mən deyərdim ki, bizi məhz xalqın daha çox belə müəyyən çox hissəsi məhz Tarkanın konsertindən tanıdı və çox da bugünkü gündə də hətta görəndə deyirlər ki, çox maraqlı konsert idi, çox maraqlı repertuar idi. Baxırsan, görsən o sözləri eşidəndə, görsən insanlar normal qarşılayıblar, yəni o sintezlər. Amma bu vaxta qədər sintezlə bağlı yox, hər hansı bir mənfi fikirlər söyləyən yox. Mənim ayaq üstə ifaçılığıma çox həm istər tamaşaçılar tərəfindən, həm də istər belə deyək də sənət adamları tərəfindən yox, ayaq üstə tar ifa olunmaz, tar ayaq üstə ifa olunmaz. Amma mən deyərdim ki, əslində o tar ifaçılığını ayaq üstə gətirən insan mən deyil idim. Bizim gözəl bir sənətkarımız tar ustası olub ki, onu, yəni o səhniyə məhz o gətirmişdim, hətta 88-ci illərdə. Bir ara, hə, biraz səsləndi ki, tar ayaq üstə ifa olunmaz belə. Amma baxıram, görürüm ki, bugünkü gündə gənc bütün nə qədər tar ifaçıları varsa, əgər özünü salis kimi ifaçılıqlarını göstərirlərsə, hamısı ayaq üstə. Mən deməmişim ki, hə, mən gəlirəm, mən bilirsiniz nələr eləyəcəm, mən oxumaqla bağlı çox böyük bir işlər görürəm, məndən qorxun, məndən çəkinin. Yox, təbii ki, bəlkə tamaşaçılar o zamanlar yanlış anladılar məni ki, tarı artıq atır, yəni tardan yəqin bir şey çıxmır deyə. Hətta belə də deyənlər var idi, yəni bunu da deyənlər olub mənə. Amma əslində elə deyil, yəni sadəcə incisənətin bir qolu kimi mən də belə yanaşmışam, özümü belə deyək də yoxlamışam. O zamanlar xoşuna gələnlər də olurdu, yəni xoşuna gəlməyənlər də olurdu. Sonradan mən böyük bir eşqlə gəlməmişdim yəni, oxumaq sənətinə. Yəni, mənim tarım hər zaman birinci yerdə dayanıb. Çünki mənim tarımla bağlı mən təhsilini bitirmişəm, mən oxumuşam, əziyyətini çəkmişəm. Bugünkü gündə pedagoji fəaliyyətlə məşğulam, tələbələrim var. Yəni, bu mənim üçün birinci yerdə dayanır. Amma təbii ki, oxumaqla bağlı mənim heç bir təhsilim yoxdur. Heç bir təhsilim yoxdur. Sadəcə, hə, belə deyək də, Allah tərəfindən bir balaca səsdir, biz onu belə deyək də, yönləndirmişik və müəyyən bir mahnıları ifa eləmişik. Əvvəllər olurdu, belə tənqidi fikirlər olurdu ki, hə, tarıq, heyf, belə. Amma sonralar ki, bu son vaxtlarda, baxıram, görəm, Instagram səhifəmdə yazırlar ki, niyə oxumursunuz?
niyə oxumursunuz? Bilmirəm, o indi nədəndir, niyə oxumursunuz deyənləri, bilmirəm, nədən o sözləri deyirlər. Amma bəzən elə bir vaxt ola bilər ki, məsəl üçün, 3 aydan sonra, 5 aydan sonra, bilmirəm, gələn il hər hansı bir oxumaqla bağlı həm özüm tarda, həm də ifaçılığıma belə göstərə bilərəm. Bəs toylara dəvət ediblər misin, məsələn, müğənni kimi? Çox getmişəm, müğənni kimi, bəli, çox getmişəm toylara, müğənni kimi dəvət olunmuşam. Hətta bugünkü gündə də yəni, dəvət olunanda və hər zaman da deyirlər ki, orada zəhmət olmasa həm tar olsun, həm də oxumağınız olsun. Yəni, belə istəyənlər də var. Azərbaycanda şov biznes mənə görə yoxdur. Toy biznesi var, şov biznesi yoxdur. Yəni, hər bir inciməsinlər sənət dostlarımda, hamı bu dəqiqə toya bağlıdır. Yəni, hər kəs bu dəqiqə toyum çoxdur, hə, mən oldum şov biznes. Toydan müəyyən paylaşımlar paylaşdım. Mən yəni şov biznesin içərisində. Bunlar fərqli-fərqli bir şeylərdir. Mən düşünmürəm Azərbaycanda şov biznes var. Mən isə özümü heç vaxt nədənsə bilmirəm. Bəlkə ola bilər siz və yaxud da sizin simanızda olan başqaları məni şov biznesdə. Mən amma heç vaxt nədənsə özümü şov biznesdə görməmişəm. Mən özümü sənətdə görürəm. Mən sənət insanıyamsa, sənət adamıyamsa, mən özümü mütləq və mütləq sənət içərisində görürəm. Bəzən olur inciməsinlər də, yəni bunu tam açıq şəkildə deyəcəm. Müəyyən verilişlər də var, heç mən getmirəm. Baxırsan, görürsən orada, deyirsən, neçə nömrə ifam olacaq, canlı gəlim və yaxud da ki, fonoqramma gəlim. Yox, heç musiqi yoxdur ki, deyir. Gəlib oturub belə-belə söhbətə, yox, mən gəlmirəm. Burada mən axı, məni sənət adamı kimi tanıyırsınız, düzdürmü? Mən sənət adamı kimi tanıyırsınızsa, mən də gəlib orada sənətimi xalqla, belə deyək də, nümayiş elətdirməliyəm. Əgər mənim orada bir gəlib başqa bir söhbət eləməyəm, mənə görə düz deyil. Dostlarınız da ümumiyyətlə şov biznesdə? Çünki belə bir fikir yanar ki, şov biznesdə dost yoxdur. Yəni, rəfiqələriniz var? Rəfiqələr, bəli, var. Belə oturduğumuz, salam, sağ ol etdiyimiz, belə deyək də, Təbii ki, tədbirlərə düşürük, məclislərə düşürük. Çox az bir zamanlarda ola bilər ki, biz özümüz bir yığışaraq, günü özümüzə ayıraq. Çox azdır, mənim üçün bu çox azdır. Yəni, elə bir deyərdim ki, yoxdur. Amma belə ümumiyyətlə sənət adamlarının, yəni, məni tanıyan, mən tanıdıqlarımdan hamısı ilə münasibətim çox yaxşıdır. Amma belə durum deyim ki, hə, bir-birimizin evindəyik, bir-birimizlə gecə-gündüz bir yerdəyik. Mən elə gəlir ki, yəni, bütün sənət adamlarına bu elə şamildir. Yəni, kimin vaxtı var ki, ona hər gün bir yerdə olmağa? Bəs danışmadığınız kimsə var mı? Yox. Deyirlər, Yeganə Mürsəlova ilə nəsə aranızda soyuqluq var. Belə bir şey yoxdur? Yox. Heç bir bizim soyuqluğumuz yoxdur. Bəlkə də tədbirlərdə də görüşəndə biz salamlaşmışıq, hər şey də öz qaydasındadır. Boş zamanlarımızda mən ailəmə sərf edirəm, mən açıq deyim ailəmlə. Ailəm də, yəni, mən qardaşım gilinə qalıram və qardaşımın balaları körpədirlər onlar, yəni balacadırlar. Mən onlarla bir də görsən gəzintiyə, şəhər gəzintisinə, uşaqlara həddindən artıq çox sevirəm. Xoş deyirəm, onlar sevinsinlər, onlara nəsə gözəl bir gün yaşadım, onlar sevinsinlər, onların təbəssümü bizi xoşbəxt edir. Dünyada, kainatda elə bir qadın tapa bilməzsiniz ki, o desin ki, mən ana olmaqdan imtina edirəm. Mümkün deyil belə bir şey. Əlbəttə ki, hər bir qadının ana olmaq haqqıdır. Və mən belə düşünürəm ki, bu çox gözəl bir hissdir, gözəl bir duyğudur, gözəl bir andır və qadının ən gözəl xoşbəxtçiliyidir. Və o sırada da mən varam. Mən də təbii ki, özümə bunu hər zaman arzu edirəm. İnşallah qismət olar. Ailənizdən danışdınız. Belə bir sual məsələm. Ananızı tez-tez mi yuxuda görürsünüz? Bugün səhərə yaxın, bura gəlməmişdən öncə görmüşəm. Çox zaman idi, tez-tez görə bilmirəm təbii ki. Məni yaxından tanıyan insanlar da, yəni, belə deyək də, ailəmə yaxın olan rəfiqələrimdən də bilirlər ki, mən valideynlərimə qarşı çox bağlı insan olmuşum, xüsusən də anama qarşı, çünki atamı mən çox erkən itirmişəm. Daha çox o bağlılıq, valideyn və övlad bağlılığı mən onu anamdan görmüşəm. Mən hər zamanda, yəni, belə deyək də, söz düşəndə rəfiqələrim arasında deyirəm ki, yəni, kəşk ki, bir yuxuda görsəydim, yuxuda yuxuma gəlsəydi, yəni, bir söhbət edə bilsəydim. Olub. Hətta mən özüm artıq uşaq deyil idim, 21-22 yaşım yox idi, mənim 27-28 yaşım var idi. Otururdu uşaq kimi tənbih eləyəndə belə,
mən başımı salırdım aşağı, bitirirdi sözünü, dururdum ayağa, söz, yəni üzümü çevirib gedirdim. Sonradan özü görürdüm ki, yəni ailədə də, qardaşım gilin yanında da və yaxud da ki, bilmirəm, qohumların yanında da deyirdi ki, mən təəccüb alıram ki, deyir, bir dəfə başını qaldırıb demir ki, bəlkə bu belədir, bəlkə bunu, yəni, bəlkə səndə yanlışlıq var, yəni bu heç vaxt mənim üzümə qayıtmıyor. Mənə elə gəlir ki, tək ki, onun sağlığında dediyi kimi razı qalmağına mən də, əgər 1% razı qalıbsa, mən çox şanslı bir övladam, çox şanslı. Və bugünkü gündə də hər hansı bir nəyimsə, hər hansı bir nəsə bir balaca da olsa istəyməyərəkdən biri incitmişəmsə, qəlbini incitmişəmsə, hər dəfə onun Allahdan özüm bağışlanmağımı istəyirəm. Biz sənət adamları, yəni bunu sənət adamları mənlə hər halda şərik ola bilərlər. Bizim ümumiyyətlə işimiz axşama doğru başlayır da, düzdürmü? Biz gün ortaya qədər daha çox biz ev şəraitində oluruq və yaxud da ki, hansısa bir tədbirlər, çəkilişlər də ola bilir. Amma axşamdan sonra bizim toy şənlikləri, rayon şənlikləri belə bizim evə gec gəlmələrimiz olur. Çünki bizim işimiz budur. Hər zaman mənə deyirdi, ümumiyyətlə mənə çalışırdı ki, rayon yerlərinə gedəndə mənimlə bərabər geçsin, tək buraxmırdı. Belə də yəni, olurdu ki, bir də görsən, studiyada gecə vaxtlarını götürürdü. Studiyada yer o zamanlar boş olurdu ki, yəni gecə gələ bilərsiniz boşu. Yəni, onun məsləhətini verirdi ki, etmə bunu. Nə qədər bacarırsanız, gündüz vaxtı işivi gör, gecə vaxtı biraz ailə qurmamsan, subaysan, ətraf nə deyər, filan, yəni qonşu var, o var, bu var. Bilirsiniz də, hər bir azərbaycanlının bir psixoloji, belə deyək də, bir fikirləri olur da, mentalitet belə deyək söhbəti də. Hər zaman bu şeyləri məsləhət edirdi ki, çalış axşamları evdə, yəni, 12-dən gec gəlmə, ümumiyyətlə, əgər söhbət toylardan gedirsə, 12-dən gec gəlmə, yəni hər zaman oturduğun məkana, oturduğun insanların, o insanların arasında bir seçim et, itirmək çox acı bir şeydir, çox çətin bir şeydir valideyni. Hər bir şeyə gözünün qabağına gəlir, deyirsən ki, valideynimi itirdim, filan oldu, özdə mənim bacım da yoxdur, yəni mən belə deyək də, həm ana bacı olmuşuq biz. Yəni, fikirləşirsən ki, yəni, o şeylər sənin gözün qabağından gəlib keçirdi, yəni onu itirəndə mən. Amma daha çox nədənsə, daha çox deyirdim ki, ayda, o mənə çox məsləhətlər verəcək, daha mən çox şeyləri öyrənəcəkdim onunla. O daha çox, çox ağıllı, zəki qadın idi. Belə deyək də, biraz uzağı görmə qabiliyyəti var idi, bilirsiniz necə? Yəni, bilirdi ki, bu olsa nə ola bilər, bunun ardında nə ola bilər. Yəni, bu da yəqin ki, bir ağıldan İrəri gələn bir şeylər idi. Belə, daha çox onun məsləhətlərinə bugünkü gündə də ehtiyac var. Bəzən olur ki, nəyəsə təhlil etmək istəyirəm, nəyəsə planlaşdırmaq istəyirəm, gələcəklə bağlı və yaxud seçim etmək istəyirəm hər hansı bir işlərimdə. Təbii ki, o biraz düşünmək, fikirləşmək, biz gəncəyik. Biz onlar həyatın bir çox müəyyən yoxuşunu, keçişini görüblər və bilirdilər ki, bu yolla geçsən daha yaxşı olur. Təbii ki, mən onu fikirləşənə qədər mənim zamanım gedir. Amma yanımda olsaydı, o bir anda çox gözəl nəsihətlər verə bilərdi. Müsahibələrin birində demişdiniz ki, bugün oxuyanda rast gəldim ki, anam hər zaman bəylərin şəkillərini göstərirdi ki, qızım bir buna bax, qızım bir buna bax, qəşəy oğlandı, yaraşı oğlandı, heç vaxt heç ona fikir vermirdiniz yəni ki. Əlbəttə ki, hər bir valideyn istəyər övladı xoşbəxt olsun. Bir qızı var, əlbəttə. O çox istəyirdi, çox istəyirdi. Həm də çox tələsirdi ona, deyirdi ki, bircə mən sənə yer belə etsəydim. Olub da, yəni belə bir şeylər də olub ki, bəlkə tələsəsən, bəlkə günü günə satma, zamanı zamana satma, ailə gözəl bir şeydir. Gedəcəksən, özün dadını görəndən sonra heyfsənəcəksən ki, niyə mən bunu vaxtında ailəni qurmamışam, övladın olandan sonra daha bir başqa cür həyat sənə şirin gələcək. Bugünkü gündə mənim valideynlərim yoxdur. Xanım kimi də, yəni bir bacı deyiləcək bir kimsə yanımda yoxdur, belə deyək də. Əgər o mənim xarakterimdə olmasaydı, o güc, mübarizə mənim xarakterimdə olmasaydı, əlbəttə ki, haradasa, bugünkü gündə heç mənim sənətdə deyil idim.